Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Amerika Birleşmiş Ştatlarının hərbi dəniz qüvvələri dünən elan edib ki, İranın neft tankerlərini ələ keçirməsinin qarşısını almaq üçün planı çərçivəsində 3000-dən çox Amerika əskəri Qırmızı dənizdəki iki hərbi gəmiyə köçürülüb. Amerika Birleşmiş Ştatlarının hərbi dəniz qüvvələrinin 5-ci donanmasının bəyanatında qeyd edilib ki, Amerika Birleşmiş Ştatlarının dənizçiləri avqustun 6-sında Suez kanalından keçərək Qırmızı dənizə daxil olublar. Açıqlamada əskərlərin 5-ci donanmanın fəaliyyət qabiliyyətini gücləndirəcək Batan və Carter Hall desant gəmilərinə yerləşdirildiyi vurğulanıb. 5-ci donanmanın sözcüsü Tim Hopkins bununla bağlı deyib. Bu birləşmələr İranın sabitliyi pozan fəaliyyətlərinin qarşısını almaq və ticarət gəmilərinə təcavüzü nəticəsində yaranan regional gərginliyi neytrallaşdırmaq üçün çeviklik və təsirli əməliyyat qabiliyyəti təmin edir. Bölgədə qüvvələrini artıran Amerika Birləşmiş Ştatları iyul ayında orada bir döyüş gəmisini eləcə də F-35 və F-16 döyüş təyyarələrini yerləşdirəcəyini də açıqlamışdı. Amerika Birləşmiş Ştatlarının rəsmisi keçən həftə bildirib ki, Vaşinqton İranın gəmiləri ələ keçirməməsinin qarşısını almaq niyyəti ilə Fars körfəzindən keçən kommersiya tankerlərinə dəniz piyadaları göndərməyə hazırlaşır. Amerika Birləşmiş Ştatları bu addımları ilə navigasiya azadlığının təmin edilməsinə və İranın sabitliyi pozan fəaliyyətlərinin qarşısını alınmasına sadiqliyini nümayiş etdirir, deyə bəyanatda bildirilib.